Həm Murad Ermənin özmanlarısı, xarş edirəm, bir daha məhəbbətlər, ürəkdən bir alışlar. Doğma Qarabağa xoş gəldin deyə. Hər vaxtınız xeyir olsun, hörmətli həmvətəndilər, hörmətli toyəndi, hörmətli balaca bəyimiz, onun ətrafında Arif qardaşımın dəvəti ilə mən də sizin kimi qonaq gəlmişəm, qonaqlı kimi yox, qardaş kimi gəlmişəm, dost kimi gəlmişəm. Bilən kimi, Rizvan qardaşım dediyi kimi, döyü toyunda işlək edək. Bir gözəl gürültülü almışlar gəlsin, evin gəlişənlər.